Böyük ihtimal olan panel seçicilerinde elə hakim Gürcü Arzu Partiyası qələbə qazanacaqdır. Ama bununla belə müxalifətin de kifayət qədər reytingləri yüksəkdir. Elə siz de bir qədər önce paylaşdığınız statistik göstəricilərdən de bu nəticəyə gəlmək olar. Ama ümumiyyəndə Gürcü Arzusunun hazırki mərhələdə həm dəstəkçiləri çoxdur, həm də qalib gəlmə şansları kifayət qədər çoxdur. Məsələ ondan ibarətdir ki, Gürcü Arzusu Partiyasının argumentləri kifayət qədər tutarlı və yerindədir. Xüsusilə də qərbə qarşı son zamanlar məsafəli siyasət yeritməsini başa düşmək olur. Məsələ ondan ibarətdir ki, qərb 2008-dən bəri Gürcüstanla Rusiyanı qarşı-qarşıya qoyubdur. Bu da azmış kimi, Gürcüstanın Ukrayna müharibəsinə də dəstək verməsini istəyibdir. Amma bunun qarşılığında heç nə etmir. Tamam, müəyyən qədər güzəştlər ola bilər, amma başından bəri gözlənilən Avropa İttifaqına üzvlük və yaxud da müraciət məsələsi, həmçinin NATO ilə əməkdaşlıq və alyansa qəbul məsələlərində heç bir irəliləyiş əldə edilməyibdir. Paralelində isə ancaq Gürcüstana vədlər verilibdir. Rəsmi Tiflis artıq bu məsələdən bezibdir. Ona görə də artıq Qərblə arasında müəyyən məsafələr qoymaqdadır. Xüsusilə də bu son zamanlar qəbul edilən qanun layihələri ilə faktiki olaraq Qərbin ölkədəki dayaqlarını və təsir mexanizmlərini zəiflətilməsinə nail olunubdur. Hesab edirəm ki, seçkilərdən sonra, yəni qələbə qazanandan sonra Gürcü Arzusu Partiyasının müəyyən mənada bir təzyiqlər ediləcəkdir. Amma bu təzyiqlərin uzun müddət olacağını da düşünmürəm. Çünki gec və ya tez Qərb qalib gələn partiya ilə istənilən halda əməkdaşlıq davam etməlidir. Bu baxımdan da Qərbin təzyiqləri uzun müddət davam edəcəyini düşünmürəm. Amma yekun nəticədə Gürcü Arzusu Partiyasının qələbə qazanacağını düşünürəm. Amma müxalifətin də, yəni parlamentdə kifayət qədər yer qazanacağı və iqtidarın müxalifətlə müəyyən dialoqa getməli olacağını da proqnozlaşdırmaq olar. Bu arada düzdür, təxmini bir proqnozları qeyd etdiniz, Turan bəy, hansı partiya ola bilər, mümkün reaksiyalar. Hətta elə biz verilişimiz ərəfəsində də müxtəlif informasiyaları çatdırırıq ki, müəyyən bir hadisələr də olur, xoşa gəlməz hadisələr bu yaşanır. Bunun sonrasındansa bir ixtişaşı biz görə bilərik, xüsusilə də Qərb qüvvələri tərəfindən. Bu mümkün bir senaridir. Çünki onsuz da seçkiyə qədər biz artıq son bir həftə ərzində müəyyən ixtişaşların, aksiyaların şahidi olduq. Böyük ehtimalla bu səs vermə nəticəsindən sonra da davam edəcəkdir. Amma indi burada Gürcü Arzusunun atacağı addımlar və belə deyək, bu təzyiqlərə nə dərəcədə tab gətirmək məsələsi var. Əgər təzyiqlərə tab gətirərsə, yəni aksiyaların qarşısı alınarsa, hesab edirəm bir müddət sonra bu aksiyalar yəni şiddətli bir hal almayacaqdır. Çünki bütün hallarda Qərb qalib gələn partiya ilə, yəni Gürcüstanı itirməmək üçün Gürcü Arzusu ilə də yenidən dialoqa getməli olacaqdır. Bu baxımdan yəni aksiyaların şiddətlənməsi həm Gürcü Arzusunun atacağı addımlardan, daha doğrusu qalibin atacağı addımlardan, həmçinin də Qərbin artıq qaliblə necə bir tonda və hansı istiqamətdə davam edəcəyini göstərəcək. Qeyd etmək lazımdır ki, mövcud vəziyyət bəlkə də ən çox Rusiyanın maraqlarına uyğundur. Çünki rəsmi Kreml 2008-ci ildən bu günə qədər ilk dəfədir ki, Gürcüstanla problemləri həll etmək üçün mümkün bir şərait yaranıbdır. Buna görə də Kreml bundan maksimum dərəcə istifadə etməyə çalışacaq. Yəni, əgər Qərb Gürcü Arzusuna və yaxud da ki, qalib gələcək hansı digər partiyaya qarşı təzyiq edəsi olsa, böyük ehtimalla Rusiya da burada əks tərəfdə dayanacaqdır və belə deyək, bu təzyiqlərin qarşısının alınmasında öz dəstəyini göstərəcək. Bir daha getmək istəyirəm, həm hazırki statistik göstəriciləri nəzərə alsaq, həm də ümumi Gürcüstandakı mənzərələrə baxdıqda Gürcü Arzusu Partiyasının qələbə qazanması ehtimalları yüksəkdir. Amma Gürcüstanın biraz da siyasi vəziyyətinə baxdıqda müxalifətin də hələ bunda təsiri olduğunu görə bilərik və parlamentdə müxalifətin də müəyyən bir barajı keçəcəyini demək olar. Bu arada Turan bəy, heç belə sakit keçmir seçki prosesi deyə bilərəm. Çünki bir-birinin ardınca xəbərlər gəlir. Gürcüstanda seçki məntəqələrindən birində dava düşüb. Digər bir maraqlı xəbər var ki, qutuya topa bülleten atılıb. Gürcüstan Daxili İşlər Nazirliyi Marneulu rayonundakı seçki məntəqəsində bir qrup vətəndaş tərəfindən seçki qutusuna topa bülleten atılması ilə bağlı cinayət işi açıblar. Gürcüstan Mərkəzi Seçki Komissiyasının rəhbəri Georgi Kalandarişvili bu barədə məlumat verib. Yəni belə görürük ki, ümumiyyətcə seçki az öncə də qeyd etdiyim kimi heç də sakit bir formada keçmir. Ümumiyyətcə həqiqətən proses bu cür mü olur, yoxsa bunu kölgə salmaq istəyənlər mi var? Yəni bütün bu proseslər dava olsun, topa bülletenin atılması məqamları olsun. Yəni bu hansısa
bir qüvvələr tərəfindən, güclər tərəfindən təbii ki, burada ilkin olaraq ağla qərb gəlir. Yəni onlar tərəfindən mi bu cür təxribatlar həyata keçirilir? Bəli, bu belədir. Qeyd etdiyim kimi, Gürcüstan hazırki Gürcü Arzusu Partiyasının qələbə qazanmasını istəmir. Buna görə də daxildəki qüvvələrini maksimum dərəcədə aktivləşdiribdir. Əslində bu topa bulletin iddialarıdır və yaxud da ki, seçkiyə müdaxilə, süni maneələr kimi məsələlərin gündəmə gələcəyi gözlənilirdi və seçki prosesində əslində bu tipli halların olması bir müəyyən mənada təbiidir. Amma Gürcüstanın hazırki vəziyyətini nəzərə alsaq və Qərbin Gürcüstandakı təsir gücünün zəifləməsini nəzərə aldıqda, belə desək, proseslərə müdaxilə edildiyini demək olar və əslində bu hazırki sizin də qeyd etdiyiniz məsələlər Qərbin özünün də elə təşəbbüsündən baş verə bilər. Yəni bunlar iddialar da ola bilərlər, Qərbin özü tərəfindən atılan addımlar da ola bilər. Çünki dediyim kimi, Qərb adətən öyrəşirdir. O, demokratiya adı altında ölkələrin daxili işlərinə müdaxilə etməyi sevir. Yəni, bu bilinən bir həqiqətdir. Bu baxımdan da mövcud seçkilərdə bu tipli spekulasiyalar, manipulasiya cəhdlərinin olması təbiidir və gözlənilən idi. Və dediyim kimi, bu məsələnin pərdə arxasında Qərbin olduğu açıq. Bəs yaxşı, bundan sonraki prosesi necə təhlil edərsə Turan bəy? Yəni seçki prosesi ilə əlavə seçkidən sonraki vəziyyət də çox önəmlidir. Deyə əgər Qərb razılaşmadı seçkinin nəticəsi ilə, hansı formada biz Gürcüstana təzyiqləri biz görə bilərik? Müəyyən bir qanunda dəyişiklikmi və ya Gürcüstana dəstək ilə bağlı və ya dəstək dedim, yəni dəstəyin məhdudlaşdırılması, kəsilməsi ilə bağlı bir məsələ və ya viza rejimi ola bilər və ya sanksiyalar ola bilər. Yəni hansı formada biz Qərbin təzyiqini görəcəyik Gürcüstana? İlk növbədə şübhəsiz ki, aksiyaların şahidi olacaq və müxalifətin xüsusilə də qalibə qarşı ayaqlanmasının şahidi olacaq. Yəni, bu adətən seçki sonrası ilk ağla gələn versiyalardır. Amma bunun təbii ki, ardınca Gürcüstana qarşı sanksiya cəhdləri, təzyiqlərin olması da gözlənilir. Xüsusilə də bugünə qədər Avropa İttifaqı ilə əməkdaşlıq fonunda Gürcüstana verilən imtiyazların geri çəkilməsi kimi məsələlər gündəmə gələ bilər. Xatırlayırsınızsa, bir müddət öncə Amerika Birləşmiş Ştatları hətta Gürcüstana iqtisadi sanksiyalarla hədələmişdi. Yəni bu məsələ yenidən də aktivləşə bilər. Burada təbii ki, yenə deyirəm, əsas məsələ qalibin necə davranacağı məsələsidir. Amma dediyim kimi, Qərb əgər Gürcüstandakı seçkilərin nəticəsi ilə razı qalmasa və öz maraqlarına təhdid yarandığını düşünərsə, böyük ehtimalla əlindəki bütün resursları və gücünü proseslərdə istifadə etməyə xərcləyə bilər.